reala baxırsınız, düz 7 aydan çoxdur ki, bu səsləri eşitmirik. Çünki pandemiya səbəbilə Bakı metropoliteni fəaliyyətini tamamilə dayandırmışdı. Hazırda isə məlum olduğu kimi operativ qərargahın qərarından sonra 31 may tarixindən etibarən metrolar fəaliyyətini bərpa edəcək. Bu müddət ərzində metroda işlər davam etdirildi, müəyyən təmir işləri aparıldı. Həmçinin də artıq 31 may tarixinə görə də indi burada işlər davam etdirilir, hazırlıq işləri görülür. Bizə ətraflı məlumatı ilə Bakı metropoliteninin mətbuat katibi Bəxtiyar Əliyev verəcək. Xoş gördük sizi, təbrik edirik. Artıq yenidən gərgin fəaliyyətə başlayırsınız. Hansı dəyişikliklər oldu və bu hazırlıq dönəmi necə gedir indi? Salamlayıram hər birinizi və ilk növbədə təbii ki, Bakı metropoliteni sərnişinlərini təbrik edirəm. Bizim bütün xidmətimiz, vəzifəmiz onlara xidmət etməkdir. Bu böyük hadisədir bizim üçün, çünki oktyabr ayının 16-sından Bakı metropolitinin sonuncu sərnişini daşıdığından bax bugünün həsrəti ilə yaşayıb. Təbii ki, Bakı metropolitinində yeniliklər də var. İlk öncə onu qeyd edim ki, hal-hazırda Elmlər Akademiyası stansiyasındayıq və metro tarixində ilk dəfə bir stansiyanın hər iki yolunda ağac ballar, dəmir beton bloklarla əvəz olunub. Bu, metropoliten üçün çox mühüm yeniliklərdən biridir. Çünki ağac çıbalları biz ölkə xaricindən gətirirdik. Ona kifayət qədər böyük maliyyə vəsaiti sərf olunurdu. Artıq bir stansiyada bu olmayacaq. Dəmir beton bloklar metropoliten özünün istehsalat sahəsində hazırlanır və bu səbəbdən dəfələrlə ucuz başa gəlir. Neçə il müddətində istismar olunacaq? Deməli, ağac çıbalların istismar müddəti 7-15 ildir Bakı şəraitində. Ümumən, normal şəraitdə 35-40 ilə qədər çəkə bilir. Lakin Bakıda geoloji şərait çox mürəkkəbdir. Lakin dəmir beton bloklar ən azı 50 il Bakı metropolitinin və sərnişinlərinin xidmətində olacaq. Gördüyünüz kimi 7-10 dəfəyə yaxın bir fərq var. Bu artıq kifayət qədər böyük maliyyə vəsaitin qorunması deməkdir. Əlbəttə istismar müddətində də bu qədər olması, bu da əlavə üstünlüklər deməkdir. Ən vacibi sərnişinlərimiz də belə yeniliklərdən xeyir görəcəklər. Çünki qatarlar belə yolların üzərindən rahat, səlis, rəvan hərəkət edəcək. Bu təbii ki, sərnişin rahatlığı, məmnunluğu deməkdir. Onların təhlükəsizliyi yeni mərhələyə, yeni yüksək səviyyəyə qaldırılması deməkdir. Deməli, cədvələ baxıram, elə böyük dəyişiklik yoxdur. İnsanları maraqlandıran ən belə deyək, ümumdə məsələlərdən biri odur ki, hansı günlər fəaliyyət göstərməyəcək, həmçinin də bu kondisioner məsələsi. Bakı metropolitinin bilirsiniz ki, pandemiya dövründə xüsusi karantin rejiminin elan edildiyi müddətdə fəaliyyəti Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən tənzimlənir. Sərnişin daşıma fəaliyyəti ilə bağlı birmənalı şəkildə bu qərarlara əməl olunur və sonuncu elan olmuş qərara əsasən 31 may səhər saat 6-dan artıq sərnişinlərimizi qəbul edəcəyik. Sərnişinlərin daşınmasında hər hansısa bir istisna yoxdur. Səhər 6-dan gecə 12-yə qədər metropoliten fəaliyyət göstərəcək. Lakin Nazirlər Kabineti elan etdiyi kimi iyun ayı ərzində istirahət günlərində metropoliten digər ictimai nəqliyyat növləri kimi sərnişinlərinə xidmət göstərməyəcək. Bunlar istisna olmaqla sərnişinlərimiz metropolitendən səhər 6-dan 12-yə qədər rahatlıqla istifadə edə bilərlər. Əlbəttə, pandemiya şəraiti davam edir və biz özümüzü qorumalıyıq. Bu mənada açıq hava şəraitində tibbi maska qaydası ləğv olunsa da, metropoliten qapalı mühit olduğundan burada o qaydaya əməl etmək çox vacibdir və artıq sərnişinlərimiz hər kəs də bilir ki, bu mütləqdir. Tibbi maska ən vacibi düzgün taxılmalıdır. Bu birinci vacib qaydadır. İkinci vacib qayda sosial məsafənin qorunmasıdır. Təbii ki, metropoliten bu mənada öz tərəfindən bəzi işləri görməlidir ki, sərnişinlər metrodan rahat istifadə etsinlər. Bunun üçün onu xüsusi qeyd etməyə ki, sərnişin sayından asılı olmayaraq metropoliten ən optimal hərəkət qrafikini tətbiq edəcək. Bu isə o deməkdir ki, gün ərzində sərnişinlərimiz metroya ənənəvi qrafik üzrə, yəni gür saatların qrafik üzrə daxil olub çıxa biləcəklər. Əlbəttə, qarşıdakı günlərdə metropoliten sərnişin daşımanın monitoringini aparacaq. Çünki bəzi məhdudiyyətlər, bəzi güzəştlər tətbiq olunub, qadağalar aradan qaldırılıb, sərnişin axınında müəyyən dəyişikliklər olacaq. Biz onu günbəgün, saat-basaat, dəqiqə-bə-dəqiqə öyrənəcəyik və lazım olan bütün dəyişikliklər həm eskalatorlarda, həm stansiyaların giriş-çıxışlarında, həm qatarlarda mütləq şəkildə tətbiq olunacaq. Dezinfeksiya işləri ən vacib məsələlərdən biridir bizim üçün. Sərnişinlərimiz əmin olsunlar, buna qədər necə idisə,
Həmin qaydada gücləndirilmiş şəkildə dezinfeksiya işləri aparılacaq, amma bundan da vacib onlara nəzarət daha da gücləndirilmiş şəkildə təmin olunacaq. Çünki bu gücləndirilmiş mexanizmlər hər birimizin sağlamlığı üçündür. Bundan əlavə sərnişinlərimizdən təbii ki, rica edirik ki, artıq öyrəşmiş sosial məsafənin qorunmasına metropolitində 2019-cu ildə əvvəlki illərdən fərqli olaraq bu məsələyə bir qədər həssasla yanaşaq, bir-birimizə kömək edək ki, biz bu vəziyyətdən qalib çıxa bilək, metro bir daha bağlanmasın, hər birimiz evimizə mənzil başına rahatlıqla çataq. Təşəkkür edirik, Bəxtiyar müəllim sizə. Sizə metrodan xəbər verdi, çox az sayılı günlər qaldı ki, artıq ən optimal nəqliyyat vasitəsi metro fəaliyyətə başlayacaq. Elə qurumun rəsmisinin də bildirdiyi kimi, maksimum pandemiyanı yaddan çıxarmamaq və gigiyena qaydalarına maska taxmağa xüsusi diqqət yetirək ki, bir daha metro bağlanmasın. Hələlik bizdən bu qədər xəbər olan tələbatınızı reallaşdırın.